Təhsil ictimaiyyətinin çoxdan gözlədiyi qərar bugündən qüvvəyə mindi. Məktəblərdə ilk zəng çalındı. 2021-2022-ci tədris ili başladı. Bütün orta məktəblərdə ibtidai sinif şagirdləri dərsə yollandı. Bəs pandemiya şəraitində keçirilən dərslərdə hansı qaydalar tətbiq olunacaq? Yay aylarında Nazirlər Kabinetinin digər bir qərarı var idi ki, ümumiyyətlə, dövlət müəssisələrində vaksinasiyanı tənzimləyirdi və bu qərar təhsil müəssisələrinə də şamil edildi və qərara əsasən təhsil müəssisələrinin işçilərinin 80% ya vaksin olunmalıdır və ya müvafiq immun sertifikatı olmalıdır. Ancaq bu qayda şagird sayı 200-dən aşağı olan müəssisələrə şamil olunmur ki, burada da əsas məntiq bu müəssisələrdə ümumiyyətlə sıxlığın və işçilərin sayının az olmasıdır. Təhsil Nazirliyinin şöbə müdirinin müavini Orxan Abbasov məktəblərdə yeməkxanaların və kitabxanaların fəaliyyətinin bərpa olunmasından da danışıb. O, məktəb daxilində tibbi maskadan istifadə olunub-olunmaması məsələsinə də aydınlıq gətirib. Bu tədris ilindən başlayaraq müvafiq sanitar gigiyenik normalara əməl etməklə ki, girişlərdə əllərin dezinfeksiya olunması, yeməkxanalardan istifadədən sonra əlin 20 saniyə yuyulması və bu kimi qaydalara əməl etməklə məhz bufetlərdən və kitabxanalardan artıq istifadəyə yenidən icazə verilməsi bu tədris ilində ən önəmli dəyişiklərdən biridir. Ancaq bir də tez-tez sualınır olur ki, müəllimlər və şagirdlərin maska taxma məhdudiyyəti, məcburiyyəti. Bu məcburiyyət şagirdlər üçün ötən ildə yox idi, bu ildə şagirdlər üçün belə bir məhdudiyyət qadağa yoxdur. Əgər bu şagirdin özünün və valideynin seçiminə qalır ki, istəsə maska taxa bilər. Amma təhsil verənlər, yəni müəllimlərə münasibətdə və ya təhsil müəssisəsinin digər işçiləri qapalı məkan, məktəbin qapalı məkan olduğunu nəzərə alaraq məktəbin daxilində maska taxmaları məcburiyyəti olduğu kimi qalır. Qeyd edək ki, yeni qaydalara əsasən təhsil müəssisələrinin işçilərinin azı 80%-ində COVID-19 pasportunun və ya immunitet sertifikatının olması tələb edilir. Bu tələb təhsil alanların sayı 200 nəfərdən az olan təhsil müəssisələrinə şamil edilmir.